Kompensasiyadan narazı qalan sakinlər şirkət binanı sökməyə hazırlaşır. Hamı çıxıb bir neçə nəfərdən başqa onları qane eləyən şərtlər yoxdur deyirlər. Əslində necə olmalıdır? Belə vəziyyətdə şirkət necə davranmalıdır? Və sakinlər nə etməlidir? Daha ətraflı süjetdə. Mən baxıram ki, bütün mənzillər boşalıb demək olar ki, bir-iki mənzil qalıb da. Yəni ki, razılaşa bilmirsiniz, yox, səbəb nədir? Köhnə tikilidir, plana düşüb, sökülməlidir. Sakinlərin əksəriyyəti köçürülüb. Amma binada söküntü işləri başlamır. Səbəb isə binada olan mənzillərdən bir-ikisinin sahibinin tikinti şirkəti ilə razılığa gələ bilməməsidir. Hal-hazırda şəhərin müxtəlif ərazilərində söküntü işləri getsə də, lakin bir çox hallarda biz şahid oluruq ki, bəzən tikinti şirkətləri bina sakinləri ilə razılaşır. Binada yaşayan sakinlərin böyük əksəriyyəti həmin binalardan çıxsa da, lakin bir neçə mənzil sahiblərinin çıxmaması səbəbindən yuvarmalar baş verir. Bəzi sakinlər istəyirlər ki, yığılıb qalan illərlə problemlərin bir evi var, onun üstündə həll eləsinlər. Deyirlər ki, bizim 50 kvadratlıqımız evin məsələn 2000 deyil dəyəri, 4000-dir, 5000-dir və yaxud artıqdır. Çünki 3 uşağım var, hərəsinə ayrı ev eləməliyəm. Vəziyyətin bu formada davam etməsi həm də tikinti şirkətlərinin digər sakinlər qarşısında götürdükləri öhdəliklərin vaxtında yerinə yetirilməsinə mane olur. Hansı ki, vətəndaşlar evlərindən çıxarkən onlarla bağlanmış müqavilədə binanın söküləcək və tam tikilib təhvil veriləcək müddəti göstərilir. Tikinti şirkətləri həmin öhdəlikləri yerinə yetirə bilmir. Tikinti şirkətləri köçən mənzil sahiblərinə kirayə pulu ödəyir və bu səbəblərdən artıq tikinti şirkətləri xeyli sayda zərər etmiş olurlar. Burası paytaxtın Papanin deyilən hissəsidir. Ərazidə böyük yaşayış kompleksinin inşası nəzərdə tutulur. Təxminən bir il əvvəl burada köhnə fərdi yaşayış evlərinin söküntüsünə başlanılıb. Amma bəzi sakinlərlə razılıq əldə edilməməsi işləri yubadır. 70-80% belə deyək, sakinlərimiz çıxmışdır. 20-30% sakinimiz razılıq əldə edə bilmirik. Həddindən artıq tələbləri çoxdur. Yaşadıqları evdən 3 qatın, 4 qatın, bazar qiymətindən 5 qatın artıqlamasını istəyirlər. O da layihənin ləngidir. 210-220 sakinimiz hal-hazırda kirayədə yaşayır. Bu sakinlərə görə iş ləngiyəndə o birisi sakinlərimiz əziyyət çəkir. Vətəndaş düşünür ki, məsələn, tikinti şirkəti çıxılmaz vəziyyətdədir, onun əmlakını mütləq almalıdır. Ona bir fantastik qiymət tətbiq edir, bu da doğru yanaşma deyil. Belə vəziyyətlərdə iş məhkəmələrə qədər gedib çıxır. Müvafiq qurumlar var, onlara müraciət edirik və sonu sivil dövlətdə, ölkədə yaşayırıq, məhkəmə ilə müraciət olunacaq. Məhkəmə qiymətləndirmə qoyulacaq evlərinə, fakt nə hansı qiymət məhkəmə tərəfindən kəsiləcəksə, biz də ona uyğun şirkətdə o hərəkətlər eləməlidir. Söz yox ki, burada konstitusion hüquqlar baxımından mülkiyyətçi bütün hallarda haqlıdır. Amma bu mülkiyyətçiyə şəhərsalma tədbirləri üçün abadlıq, söküntü, quruculuq layihələrinin qarşısını almağa da əsas vermir. Bəs məsələnin sadə yolu nədir? Mütləq şəkildə bu sahə ilə bağlı yeni qanun layihəsi hazırlanmalı, ərazilər üzrə qiymət vahidləri hesablanmalı, bazar qiymətlərinə uyğun olaraq. Ekspertlər hesab edir ki, hər bir şəxsin əmlakı real bazar dəyərinə uyğun qiymətləndirilməlidir. Yalnız belə olduğu halda bütün mübahisələrə son qoymaq olar.